Azərbaycan ordusunun keçmiş çəkfiyatçısı İstiqlal snayperi ilə bağlı olduqca maraqlı bir hadisəni danışıb. O deyir: "1980-ci ildə Ordubad istiqamətində yerləşən cəbhə xəttinin atsız gücsəyliyindən Ermənistan ordusunun mayoru İstiqlal snayperi ilə ən uzaq atış məsafəsindən Azərbaycan ordusunun gizri tərəfindən vurularaq məhv edilib." Hadisə tam təfərrüatı ilə belə baş vermişdi. Əziz izləyicilər, Videolarımızı izlemək üçün kanalımıza abunə olmağı unutmayın. Ermənistan ordusunun Ordubad-Çulfa istiqamətində cephe xəttində yerləşən hərbi hissəsinin mayoru Serxoşovda təxminən 1500-2000 metr məsafədən Azərbaycan ordusunun mövqelərinə tərəf gəlməy idi. Qorxmadığını, Azərbaycan əskərini saya saymadığını göstərmək istəyən mayor Azərbaycan ordusunun giziri tərəfindən ölümle cəzalandırıldı. Hadisə şahidi bildirir ki, Erməni mayor üstü açıq tipli Oaz markalı avtomobilin ön sırasında ayağa qalxaraq bir əlində pi və əlqol oynada-oynada ərazidə yerləşən cəbhə xətti boyunca hərəkət edib, əylənirdi. Bunu görən Azərbaycan ordusunun postundakı müşahidəçilər, hələ o vaxta orduya yenicə verilmiş İstiqlal snayper tüfancığından serras atəş açaraq hədəfi uğurla məhv edib. Bundan sonra partlayaraq yanan avtomobil Aras çayına düşüb. Çayın axını cəsədləri və avtomobili Azərbaycan tərəfinə gətirib. Hadisədən dərhal sonra Ermənistan ordusu hücuma keçsə də itci verərək geri çəkilməyə məcbur olub. Xatırladaq ki, yerli mütəxəssislər tərəfindən hazırlanan istiqlal snayperi MDB və NATO ölçülərində istehsal olunan analoqlarını öz göstəricilərinə görə geridə qoyur. 8-si 54 kq olan bu snayper tüfəng çox ağır olmasına baxmayaraq dəzgah üzərində tətbiq olunur. Bu silahın optik nişancahı özəlliyi ilə analoqlarından fərqlənir. Hədəfi məhv etmə məsafəsi 3000 metr olan İstiqlal -50 və müsbət 50 dərəcə temperaturlarda belə rahat istifadə oluna bilər. Darağın tutumu 5 patrondur. Dolu darağın çəkisi 2 kq-dır. 2000 metr məsafədə dəqiq vuruş və beton hasarı dəlib keçmə qabiliyyətinə malikdir. Həmçinin zirey deşən və yandıran patronlar da bu tüfanc üçün nəzərdə tutulub. Patronların kalibri 14.5 mm-dir. Yağış, palçıq, qar və toz təsirinə davamlı snayper tüfancını 2 hissəyə ayırmaqla çantada daşımaq mümkündür.